Son günlər sosial şəbəkələrdə arzu olmaz hadisə, 7-ci və 11-ci sinif şagirdlərinin məktəbdə intim münasibəti müzakirə edilir. Başı seçkilərə qarışmış əhali üçün bu xəbər elə də şok yaşatmadı. Kimisi dedi ki, məmur və imkanlı təbəqələrin uşaqlarıdır, həyatın hər dadı onlar üçün daha maraqlıdır. Bəziləri cəmiyyətin körlanmış mənəviyyəti ilə barışaraq, əşi, mənə nə kimi fikirləşənlər də oldu. Bəziləri isə ya təhsil nazirliyini, ya da məktəb rəhbərliyini topa tutaraq onları günahlandırdı. Ədalət mizanı körçalmış dünyamızda bu kimi mənəviyyatsızlıq adi hala çevrilib. Oxşar hadisə Afrikanın ən geridə qalmış ölkəsində baş versəydi, düşünərdik ki, başı şəxsi mənafi üçün min bir oyun çıxarmağa qarışan məmurla günəmuz işləyərək yaşam tərzləri qullarlıq quruluşunu xatırladan ölkədir. Daha nə gözlərik ki, bu azmış kimi orada qul yerinə işlədilənlərin də bəzən maaşlarını belə mənimsənilərək insanları ailə dəyərlərindən məhrum edirlər. Yəni, məmuru ömrünü pul oğurlamaqla, kasıbı isə pul qazanmaqla keçdiyindən ailə tərbiyədən yoxsul qalır. Bəs bizdə nə oldu? Təhsil müəssisələrimiz gah razborka yeri, gah sosial şəbəkələr istinad etsək, valideynlərin əsəb mənbələri, gah maaşları kəsilmiş müəllimlərin üsyan tribunası, gah rüşvətin tüyğən etdiyi bazar, fond pulu, süpürgə pulu, təmir pulu və s. Gah da müəllimlə şagirdin döyüş meydançasına çevrilir. Bəs ölkənin gələcəyi gənclərimizdir şüarına niyə əməl olunmur? Sizə günahkarlar kimlərdir?